Azərbaycanlı iş adamı Mübariz Mənsimovun sahib olduğu Paymali Şirkətlər Qrupuna məxsus Şah Dəniz gəmisi suda boğulan insanı xilas edib. Bununla bağlı Şirkətlər Qrupuna təşəkkür məktubu gəlib. Bahama sahillərindən 11 mil uzaqlıqda üzən qayıqdan bir nəfər ehtiyatsızlıq nəticəsində suya düşüb. Ay Kölgəsi adlı yelkənli gəmi tərəfindən Miami Sahil Mühafizə və Xilas Etmə Mərkəzinə verilən məlumata görə suya düşən şəxsin xilas etmə geyimi olmayıb. Miami Sahil Mühafizə və Xilas Etmə Mərkəzi tərəfindən suda boğulan şəxsin həyatını qurtarmaq üçün hadisə yerinə təcili helikopter göndərilib, amma onun da faydası olmayıb. Buna görə də yaxın sularda üzən Şah Dəniz gəmisinin heyəti suda batan şəxsi xilas edib.